Musiqili gecə başlamazdan əvvəl Naxçıvan Muxtar Respublikasının Bakı şəhərində daimi nümayəndəliyinin rəhbəri Bəxtiyar Əsgərov çıxış edərək tədbirin keçirilməsinin əhəmiyyətinə diqqət çəkib. Bu gün təsadüfi bir gün deyil. Bu gün eyni zamanda tarixi bir gündür. Və təsadüfi deyil ki, bu gün biz Naxçıvan Muxtar Respublikasının 100 illik yubiley tədbirləri çərçivəsində Bakı şəhərində təşkil olunmuş bu konsert gecəsinə eyni zamanda Azərbaycan xalqının yenidən öz böyük lideri Heydər Əliyev yoluna, onun sədaqətli davamçısına, Prezident İlham Əliyevə göstərdiyi böyük etimadın əhval-ruhiyyəsi fonunda qatılmışıq. Naxçıvan Muxtar Respublikası Mədəniyyət Nazirinin Mavini, Nazir Vəzifələrinin Müvəqqəti İcraçısı Həsən Seyidov, Muxtar Respublikanın mədəniyyətinin təbliği baxımından tədbirin təşkilinin vacibliyinə toxunub. Musiqili gecədə Naxçıvanın incisənət nümayəndələri Azərbaycanın Dövlət Xalq Çağı Alətləri Orkestrinin müşahidi ilə Azərbaycan bəstəkarlarının əsərlərini səsləndiriblər. Naxçıvan Musiqi Kollecinin müəllimi, əməkdar artist Elman Əliyevin rəhbərlik etdiyi orkestrin bədii rəhbəri və baş dirijoru xalq artisti Ağıverdi Paşayevdir. Nazim Quliyevin Nəqşicahan baletindən uvertura ilə başlayan gecədə Süleyman Əskərov, Səid Rüstəmov, Ramiz Mirişli, Ələkbər Tağıyev, Hacıxan Məmmədov, Həsən Rızayev, Firəngiz Babayeva kimi görkəmli bəstəkarların əsərləri, həmçinin xalq mahnıları səsləndirilib. Konsert zamanı Naxçıvan Muxtar Respublikasının əməkdar mədəniyyət işçisi, görkəmli tarzən Əkrəm Məmmədlinin Muxtariyyətin 100 illiyinə həsr etdiyi Yurdum Mənim əsəri ilk dəfə ifa edilib. Naxçıvan incəsənət nümayəndələrinin ifaları tamaşaçılar tərəfindən alqışlarla qarşılanıb. Tədbir iştirakçıları öz təəssüratlarını NTV xəbərlə bölüşdülər. 100 illiyin əslində bu cür təmtəraqla qeyd olunması, həm də Zəngəzur dəhlizinin açılması istiqamətində Azərbaycanın bir həmlələrinin biraz mədəniyyət sferasında nümayiş etdirilməsidir. Yəni artıq Naxçıvan bizim üçün Zəngəzur dəhlizinə açılan bir yolun əsas bir istiqamətidir. Bu baxımdan da belə bir tədbirlər həm də Azərbaycan insanında bu yolun açılması ilə bağlı da ayrıca bir motivasiya yaradır. Və biz birinci növbədə həm də onu göstəririk ki, mədəniyyət vasitəsilə, təkcə hərb yolu ilə yox, mədəniyyət yolu ilə də özümüzün bölgədə lider xalq olduğumuzu, lider dövlət olduğumuzu göstərməyə çalışırıq. 100 illik tədbirlər çərçivəsində konsert proqramlarının təşkili eyni zamanda Naxçıvan Muxtar Respublikasının mədəniyyətinin təbliği baxımından böyük əhəmiyyət kəsb edir. Bilirsiniz ki, muxtariyyatın yubileylərinin qeyd olunması bir tərəfdən bizim dövlətimizin muxtariyyata olan qayğısının təzahürüdürsə, digər tərəfdən Naxçıvan torpağının, Muxtar Respublikanın elminin, mədəniyyətinin, incəsənətinin inkişafı üçün yəni daha doğrusu bu inkişafın respublikamıza təbliği üçün bizə imkanlar yaradır. Ölkə prezidentinin 30 dekabr 2023-cü il tarixli sərəncamına uyğun olaraq da Naxçıvan Muxtar Respublikasının yaradılmasının 100 illiyi geniş şəkildə qeyd olunur və həmin sərəncama uyğun olaraq da tədbirlər planı hazırlanmışdır. Keçirilən konsertimiz Muxtar Respublikanın 100 illiyinə həsr olunmuş sizsə tədbirlərin davamıdır. Və tədbirlərin davamı olaraq da Azərbaycanın digər bölgələrində, Sumqayıt şəhərində, Lənkəran şəhərində və s. rayonlarda da tədbirlərin keçirilməsi nəzərdə tutulur. İncisənət xadimləri də öz töhfəmizlə gəlmişik. Bugünkü konsertdə Müslüm Muğamayev adına Azərbaycan Dövlət Filarmoniyasında Xalq Çalğı Alətləri Orkestri mənim 100 illiyə həsr etdiyim Nəqşicahan baletini ifa elədi. Gözümüz aydın olsun, doğma Naxçıvan, doğma Azərbaycan, Türk dünyası.
bayramımız var. Naxçıvanımızın 100 illik münasibəti ilə gözəl bir tədbir hazırlanıbdı. Dövlət Filarmoniyasının orkestri dirijorumuz Ağaverdi müəllim və Elman müəllimin dirijorluğu ilə gözəl musiqilər səslənir və instrumental ifalar səslənir. Naxçıvandan bura gələn sənət dostlarımız xoş gəlib, səfalar gətiriblər ifaçılarımız. Mən də məmnuniyyətlə bu dəvəti qəbul edib bu tədbirə gəlməyə bilməzdim, çünki Naxçıvanımıza olan sevgimiz də sonsuzdur. Naxçıvan musiqiçiləri ilə demək Azərbaycan Dövlət Filarmoniyasının birgə layihəsi olan gözəl bir konsert baş tutdu. Bizim gözəl dəyərli musiqiçilərimiz, gözəl ifaçılarımız və Filarmoniyanın xalq çalğı alətləri orkestri birgə çox gözəl klassik əsərlər bizlərə belə deyək təqdim etdi. İnşallah nəsib olacaq biz də Naxçıvana gəlib orada gözəl bir konsert proqramı ilə çıxış edəcəyik. Uğurlarımız bol olsun. Mən əminəm ki, hələ bu proqram bu gün başlanğıcdır. Proqramda deyəsən qismət olsa biz hələ Gəncədə də bu proqramla Sumqayıtda da və son nəhayət Naxçıvanda da biz bu proqramla inşallah çıxış edəcəyik. Rahim Əkrəmoğlu, ATV Səyyad, Elşad Heydərov, NTV Xəbər, Bakı.